Azərbaycana qarşı qərəz isə davam edir. Faktlar qalır kənarda, əsasız iddihamlarla Azərbaycana qarşı təzyiq göstərməyə çalışırlar. Hər dəfə də cəhdləri boşa çıxır. Çünki haqlı olan Azərbaycandır. Ədalətli, şəffaf, demokratik keçən seçkini də gözdən salmaq üçün Qərb əlindən gələni etdi. Bu dəfə də bütün əhəmiyyətsiz cəhdləri iflasa uğradı. Azərbaycanda 7 fevral növbədən kənar prezident seçkiləri uğurla başa çatdı. Halk yekdilliklə bütövləşməyə, suverenliyə, milli ləyaqətin və ərazi bütövlüyünün bərpasına, bir sözlə dəmir yumruğa səs verdi. Riyakar Qərb seçkini gözdən salmaq üçün bütün resurslarını səfərbər etsə də, sonucuda qalib halk yenə də qələbə qazandı. 44 günlük müharibə zamanı olduğu kimi, yenə də heç bir təxribata, siyasi manipulyasiyalara, ideoloji diversiyalara alet olmadı. Əksinə, Azərbaycanda seçki günü qara güruh yaratmaq üçün Qərbin öncədən hazırladığı şəbəkəni ifşa etməklə, Birləşmiş Ştatlar, Fransa kimi imperialistləri öz yerində oturtdu. Səs vermə zamanı dırnaqarası güya ki saxtakarlıq faktları toplamaq, olmadıqda isə qondarmaq, sonra da Avropanın iri media holdinglərini ötürmək, ümumiyyətlə isə seçki ətrafında boykot apavası, ajitasiya yaratmaq məqsədi ilə Qərbin cəmiyyətimizə yeritdiyi bütün media və QT resurslarının cəhdləri bu dəfə də biabırçasına iflasa uğradı. Seçkilərin monitoringi və demokratiyanın tədrisi, abzas.net, Toplum TV və bu kimi digər şəbəkələrə ayrılan böyük pullar nəticə vermədi. Qərbin xərcləri bu dəfə də batdı. Azadlıq və Amerikanın səsi radioları, BBC, öncədən hazırlanan feministlər, daha kimlər yenə də oyundan kənarda qaldı. Qərbin min bir oyunu, müxtəlif iyrənc texnologiyaları bu dəfə də Azərbaycan xalqının iradəsinə təslim oldu. Cəmiyyət 44 günlük müharibədə olduğu kimi yenə də böyük birlik göstərdi. Ali Başkomandanın hələ də yanında olduğunu dünyaya nümayiş etdirdi. Torpaqları azad edən siyasi kursun davamına səs verdi. İlham Əliyev üçün qutuya atılan hər səs dünya azərbaycanlılarının sanki vəfa borcu idi. İlham Əliyevə qələbə qazandıran 92%-dən çox səs həm də xalqın yüksək həmrəyliyinin, cəmiyyətin birliyinin daha bir göstəricisi idi. Ağır günlərdə bir olan xalq xoş gündə də bir olmağı, milli dəyərlər ətrafında birləşməyə gözəl bazardığını nümayiş etdirdi. Azərbaycan xalqı ilə 44 günlük müharibə dövründə də, 7 fevral prezident seçkilərində də Qərbi məhz bu dəyərlərlə məğlub elədi. Daim cibini və ucuz maraqlarını güdən Qərbin faciəsi də elə bununla şərtlənir. Onlar hələ də dərk eləmir ki, Azərbaycanın üstünə nə qədər çox gəlsələr də, ölkəmizə qarşı nə qədər təzyiqlər göstərsələr də, çirkli kampaniyalar aparsalar da, Azərbaycan xalqı bir o qədər öz lideri ətrafında sıx birləşir, daha monolit və məğlub edilməz olur. Elə Rusiyalı siyasətçi Mariya Zaxarova da ATƏT-in seçkilərlə bağlı yekun rəyini şərh edərkən məhz bunları demək istəyirdi. Onlar ümumiyyətlə dövlət üçün kritik vacib anda cəmiyyətin konsolidasiyası anlayışı barədə nə isə eşidiblərmi? Zənnimcə heç nə eşitməyiblər. Əgər heç nə eşitməyiblərsə, demək seçkiləri necə müşahidə etmək barədə heç bir təsəvvürləri yoxdur. По-моему, ничего не слышали. Hazırda mənəvi böhran, dəyərlər deqradasiyası yaşayan qəlbi qıcıqlandıran da elə budur. Kiçik bir Azərbaycan böyük yüzlərin iradəsinə ram olmur. Öz milli maraqlarını, ərazi bütövlüyünü bərpa edir, qoruyur və irəli gedir. Nə qədər ki xalqın birliyi, öz liderinə inamı, etimadı var, Qərbin nə özünün, nə də ki Azərbaycandakı Troya atlarının, 5-ci kolonlarının heç bir şansı olmayacaq. Vüqar Bektaş, ATV Xəbər.